Hər birinizi kanalda xoş gördük. Dəyərlilər Aslanbəyli izləyiciləri. Videonu diqqətlə və sona qədər izləyin. Şok idi ya. Sarkisyanın biologiya atası kimdir? Sarkisyan türkdür. Onun biologiya atası Xan kəndində qonşuları olmuş Azərbaycanlı Səiddir. Genetiklərin son araşdırmaları Ermənistan prezidenti Sarkisyanın türk əsilli olmasını ehtimal etməyə imkan verir. Oxos xəbər verir ki, INS Pressin məlumatına görə, genetiklərin y xromosomlar üzərində apardığı araşdırmalara görə, Dağlıq Qaraqov və Zəngəzur Ermənilərinin 45 faizi pro türkələrə məxsus R1 geni daşıyırlar. Məsələn, Gorus rayonunun Khnzoresk və Teqi kəndlərindən y xromosom analizi üçün müraciət etmiş əksər şəxslərdə R1B geni aşkarlanıb. Düzdir Ermənlilər bu genin məhz qədim türkələrə məxsus olması barədə surlar. Amma Amerikada işləyən rus biokimyətacı, Rusiyanın dövlət mükafatı laureatı professor Anatoli Klyosovun apardığı araşdırmalar göstərir ki, R1B genini daşıyan xalq 5 min il qabaq Altay və Baykal ətrafında yaşayıb. Anatoliy Klyosovun fikrincə Türk dillərində birində və ya prototürk dilində danışan həmin xalq 4500 il qəbaq Orta Asiya, Şimali Qafqaz yolu ilə Ön Asiyaya gəlib. Burada Şumer və Assur mədəniyyətlərini qorub. Daha sonra Şimali Afrika yolu ilə irəlləyən prototürkler İspaniyaya çıxıblar və orada Avropanın yerli əhalisi ilə qanlı müharibələr aparıblar. Hazırda Qərbi Avropa kişilərinin genli 60-80 faizi pro türküllərə məxsus R1B genidir. Qadınların yarıdan çoxunda isə yerli Avropa genləridir. Buna görə Klyosov düşünür ki, Qərbi Avropaya girən pro türkülər yerli kişiləri qıraraq qadınları ilə evləniblər. Ola bilər ki, türkçədə sizin xoşunuza gəlmir. Bu adı nə qoyursunuz, qoyun. İstəyirsiniz ona Erbin deyin. Amma həmin xalq qədim türk dilində danışıb. Qərbi Avropanın qədimdə müəyyən dövrlər türk dilində danışması yalnız sonradan Şərqi Avropadan gələn arı hücumları nəticəsində Hint Avropa dillərinə keçməsi istisna edilmir, deyə təmiz qanlı slavyanzadəcən olduğu genetik səviyyədə isbatlanmış Anatolik Lyosov Rusiya telekanallarından birinə müsahibəsində bildirib. O fikrini Avropada tapılmış qədim runa yazılarla, arxeoloji tapıntılarla əsaslandırıb. Sarkisyanın atası Azad Sarkisyan da tək çəndində anadan olub. O 1937-ci ildə Qarabağ'a köçüb. Yəni indi Sarkisyan da digər həmkəndiləri kimi E1BG-ni daşıması, yəni mənşəcə türk olması barədə iddialarla üz-üzədir. Bütün bu deyilənlərə baxmayaraq Ermənistan lideri Özqanını analiz ettirib haploq qrupunu müəyyən etdirmək istəmir. Burada başqa siri var. Müxalifət yönümlü ermənlərin forumlarda iddia etdiyinə görə, Azad Sarkisyan Serciqin həqiqi atası deyil. Onun bioloji atası Xancəndində qonşuları olmuş Azərbaycanlı Səiddir. İndi Sarkisyanı da başa düşmək olar. Birdən genetik araşdırma onun mə Səidin olduğu olduğunu ortaya çıxardı. Bəs onda Serj nə etməlidir? Bioloji atasının milləti olan Azərbaycanlılarınmı yaxud anasının milləti olan Ermənilərin mi tərəfini tutmalıdır? Nə isə çox çətin məsələdir. Sarkisyan anasını niyə Azərbaycanda dəfn etdi? Xəbər verdiyimiz kimi Ermənistanın ex-prezidenti Sarkisyanın anası dünyasını dəyişib Ermənistanın keçmiş prezidentləri Köçəryan və Sarkisyanın qatıldığı dəfn mərasimi Xancənddə baş tutmuşdu. Sarkisyanın anasını Azərbaycan şairi olan Xancəndində torpağa tapşırması sosial şəbəkələrin hər iki segmentində müzakirələrə səbəb olub. Ermənlilər bunu Xancəndinin əbədi olaraq onlarda qalacağı ilə əlaqələndirsələr də, Azərbaycanlı sosial şəbəkə iştirakçıları fərqli mövqe ortaya qoydular. Onların fikrincə Azərbaycan xalqı tolerant olduğu, kimliyindən asılı olmaraq dünyadan köçən insanların xatirəsinə ehtiramla yanaşdığı, davrandığı üçün Sarksyanın ailəsi bu addımı atmadı. Ümumiyyətlə bu məsələdə siyasi səbəb axtarmağa ehtiyac varmı? Milli Məclisin üzvü Ceyhun Məmmədov mövzu ilə bağlı geniş subahazı açıqlama verib. Burada siyasi səbəb axtarmağa ehtiyac yoxdur hazə möəyyən məsələlərə görə müzakirələr aparılır. Həmin müzakirələrdə biz obyektiv yanaşma görə bilmirik. Bəli, hazırki dövrdə Xan kəndində müəyyən sayda ermənlər yaşayır. Cənab prezident də dəfələrlə bildirib ki, onlar bizim vətəndaşlarıdır. Sovet hökuməti dağılmadan öncə əvvəlcə Dağlıq Qarabağ Muxtar vilayətində ermənlər yaşayırdı. Ermənlər yaşasa belə bu ərazilər bizimdir, hər zaman belə olacaq. Sarkisyanın kürəyini yerə vuran Azərbaycanlı Yaşar Qarayev Respublikanın əməkdar müəllimi və qabaqçıl maarif xadimidir. Bununla yanaşı o həm də keçmiş Ermənistan prezidenti Sarkisyanın çinini yerə vuran insandır. İstədik bu hadisənin necə və nə zaman baş verdiyini Yaşar müəllimin öz dilindən öyrənək. Salam Yaşar müəllim, zəhmət olmasa əvvəlcə özünüzü oxuculara təqdim edin. Salam, mən 1953-cü ildə Axfur rayonunun Bico kəndində dünyaya göz açmışam. 1971-ci ildə Lenin adından AP-nin Tarix fakültəsinə daxil olmuşam. Sarkisyanla güləşiniz nə zaman və harada olub? Elə bu hadisə də Universitet dilləri zamanı baş verib. Universitet dillərindən bədən tərbiyəsi müəllimim, Əziz, güləş müəllimim isə Göyüş müəllimidir. Təxminən 72-73-cü illərdə güləş üzrə yarış keçirilirdi. Müəllimim məni həmin yarışa yazdırmışdı. Ringə çıxanda nə baş verdi? Qarşınızda kim var idi? Ringə çıxanda müəllimim mənə tapşırdı ki, onu məhf edərsən. Ringə çıxdım və qarşımda Xankənddən olan bir oğlan, Sarkisyan vardı. Rəqibiniz güclü idi. Ringə təzə çıxmışdıq ki, onu çinmə qaldırıb yerə sərdim. Necə yıxdımsa, yerindən qalxa bilmədi. Onun tərəfdarları bunu görəndə etiraz etməyə başladılar. Bu hadisə baş verən zaman neçə yaşınız var idi? Həmin vaxt hardasa 20 yaşım var idi. Güləşlər nə zamanla məşğul olurdunuz? Bizim kənddə tarixən güləş olub, toylarda zəngəy, çoroğlu çalınıb, gənclər, cavanlar bir-birilə güləşib. Yəni güləş dədədə-babadan qalma bir sənətdir. Ona görə də mən universitetə girəndə artıq hazırlıqlı idim, çünki 14-15 yaşından kənddə güləşmişdim. Həmin vaxtlar Ermənistan-Azərbaycan münaqişəsi yox idi. Bəs rəqibə qarşı kin sizdə hardan idi? Bizim kəndimiz Ağsu rayonunun Bidor kəndidir. Mən dedəmimdən, babamdan, ağsaqqallardan eşitmişdim ki, 1918-ci ildə onların nəfərli silahlı dəstəsi bizim kəndə basqın edib və həmin vaxt biz ollar onların hamısını cəhənnəmə göndərib. Bizdə onlara qarşı həmişə nifrət olub. Bu yarişdan sonra nə vaxtsa Sarkisyanla qarşılaşmısınızmı? Həmin hadisədən sonra bir daha qarşılaşmada. Bəs Sarkisyan Ermənistan prezidenti seçiləndə necə bildiniz ki, həmin güləşdiyiniz adamdır? O prezident seçiləndə bütün universitetdən tanındığım insanlar məni yığırdı. Deyirlər ki, həmin Sarkisyandır. Hətta qonşu kənddə mənimlə eyni vaxtda oxuyan müəllim var. Hər dəfə deyirdi ki, bunu danış, dərj etsinlər. Bəs niyə indiyənə kimi bu barədə danışmamısınız? Bu barədə bir neçə dəfə açıqlamalar vermişəm, amma saytlar və qəzetlər yazmaqdan qorxublar. İndi neçə yaşınız var? Sarkisyanın indi efirdən görəndə hansı hissləri keçirirsiniz? Hazırda 68 yaşım var. Hər dəfə onu efirdə görəndə özümlə qürur duyuram ki, bu insanı illər əvvəl məğlub etmişəm. Leyla Mirzə bizim Yol Info. Bir videonun da sonuna gəldik. Dəyərli izləyicilər, videonu bəyənməyi, kanala abunə olmağı və Sarkisyanla bağlı fikirlərinizi videonun şərh bölməsində yazmağı unutmayın. Yaşasın Azərbaycan xalqı.